Sumqayıt şəhərində Azərbaycan Elmlər Akademiyasının fəxri professoru, tibb elmləri namizədi İzzət Cəmaloğlu Sadıxovun barəliyefinin açılış mərasimi oldu. Toplantıda şəhər icra hakimiyyətinin bələdiyyə, tibb işçiləri və şəhər ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Tədbiri giriş sözü ilə açan Sumqayıt şəhər icra hakimiyyəti başçısının müavini Teymur Səmədov görkəmli şəxsin tibb elminə göstərdiyi xidmətlərdən bəhs etdi. Qeyd etdi ki, həkim İzzət Sadıxov 15 yanvar 1926-cı ildə Laçın rayonunun Minkənd kəndində doğulub. 1949-cu ildə Moskva tibb institutunu bitirib. 1951-54-cü illərdə Yevlax rayonunun ekspertində həkim cərrah kimi fəaliyyət göstərib. 1949-cu ildən 1955-ci ilə kimi Moskva şəhər cərrah işləyib. Toplantıda o da vurğulandı ki, 1955-1965-ci illərdə Sumqayıt şəhər poliklinikasında baş həkimin müavini, 1965-1967-ci illərdə şəhər xəstəxanasında cərrahiyyə şöbəsinin müdürü, 1967-ci ildən 1997-ci ilə kimi Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasında baş həkim vəzifəsində çalışıb. 1957-ci ildə tibb elmləri namizədi adına layiq görülüb. 20 elmi işin müəllifidir. Teymur Səmədov diqqətə çatdırdı ki, bu barəliyev Sumqayıt şəhərində xidmət göstərən vətəndaşların xatirəsinə şəhər icra hakimiyyəti tərəfindən yaradılmış sayca 4-cü barəliyevdir. Natiq çıxışında Sumqayıt teatrda keçirilən abadlıq və quruculuq işlərindən də danışdı. Daha sonra toplantıda çıxış edən Sumqayıt şəhər bələdiyyəsinin sədri Sultan Əsədov qeyd etdi ki, İzzət Sadıxov Sumqayıt şəhər sakinlərinə və ətraf rayonlara gedərək yerlərdə əhaliyə yüksək səviyyədə travmatoloji tibbi yardım göstərib. O Qarabağ Xalq Yardımı Cəmiyyətinin sədri kimi də fəaliyyət göstərib. Digər çıxış edənlər İzzət Sadıxovla öz xatirələrini bölüşərək onun əvəzsiz xidmətlərindən bəhs etdilər. Eləcə də ölkəmizdə səhiyyə sahəsində göstərilən diqqət və qayğıdan danışdılar. İzzət Sadıxovun oğlu Sadiq Sadıxov atasının xatirəsinə göstərdikləri ehtirama görə Sumqayıt şəhər icra hakimiyyəti rəhbərliyinə minnətdarlığını bildirdi. Tədbirin sonunda İzzət Sadıxovun xatirə lövhəsinin açılışı oldu. Hər bir insana olan qayğısı, marağı və onun tarixinin yaddaşlara həkk olunmasıdır. Mən öz adımdan, öz ailə üzvlərimin adından, deyərdim Sumqayıt səhiyyəsinin adından, başda cənab prezidentimiz İlham Əliyev olmaqla, şəhər rəhbərimiz, hörmətli Zakir müəllimin, bu əməyinə görə öz böyük minnətdarım, dərin minnətdarımı bildirmək istəyirəm. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.